qorxmuşuz deyirəm hamıza, əziyyət çəkmişiz. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Hamuzu öpürəm, bağırma basıram. Mən bu gün də tək qoymadım, çox sağ olun. Bir də ki, Azərbaycanımız həmişə qəhrəman evlatlar yetirib. Polatlar, mübarizlər, Rəşadlar yetirib. Mən də fəxr eləyirəm, polkum yetirəm, Rəşadın anasıyam. Fəxr eləyirəm balamla. Bala, ana, evlad. Hamısı heç ilə göz alma, bir torpağı göz alıb vətən uğrunda canım qurban etdi. Çox sağ olun. Təşəkkürümü bildirirəm və atamın ildönümünün arasımıyla yığışmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən atamla bu gün fəxr eləyirəm, yaxşı ki, onun qızıyam. Çox sağ olun. Bugün şəhid polkovnik leytinat Rəşad Hüseynovun birinci ildönümünə yığılmışıq. Allah ruhunu şad eləsin. Anasına səbir versin, yoldaşına səbir versin, iki yadigarlarına səbir versin inşallah. Allah ruhlarını şad eləsin. İlahi, həsrət qaldığım mən balama, mən ona baxdığım kimi baxarsan, balamdan ötəri çox darıxmışam, onu hər gecə yuxuma salarsan. Balamı görüncə ilk soruşacam, balam sən çox üşüyən idin axı, indi də görüm yerin istedirmi, yerin soyuq məzarda axı. Ölməyinə peşman deyiləm oğul, sən ananın uca zirvəsi olmuşsan, başımı hər yerdə ucaldan oğul, şəhid İmam Hüseynin qonağısan.